Hər vaxtınız xeyir olsun əzizən vətənlər. Hələ Belarusiyada bir neçə il bundan qabaq heç kimin tanımadığı bir xanım, sadə bir vətəndaş, siyasətə heç bir adiyyatı olmayan bir xanım prezidentliyə keçmiş namizəd Svetlana Tixanovskaya Avropa parlamentinə onlayn qoşularaq deyir. Biz artıq müxalifət yox, biz çoxluğuq. Bizim Belarus xalqımız artıq yuxudan oyanıb. Biz inqilab istəyirik. Sivil, demokratik bir inqilab. Və biz demokratiyanı üstün tuturuq. Bizim xalqımız dəyişikliklər istəyir. Bəli, belə gedişlə Belarusiya xalqı öz istədiyinə nail olacaq. Amma bizim xalqımız, Azərbaycan xalqı haçan oyanacaq, əziz millətim. Ha vaxta kimi bizim millətimiz qəflət yuxusunda qalacaq. Niyə görə biz oyanıb, bizim xalqımız birləşib, çoxluq əldə edib, bu axmaqlara qarşı sivil mübarizə aparmırıq. Əzizən vətənlər, deyirlər, uca millətim, uca xalqım, görün neçə illərdir ki, bizim uca milləti alçaqlar idarə edir. Hansısa yaramaz ünsürlərin əlində qalıb mənim uca millətim. Bu havaqda kimi davam edəcək. Deyirlər, ay bizim görkəmli şəxsiyyətlərimiz, görkəmləri bunların təpəsinə deysin. Şəxsiyyət olan kəslər, hansıların ki, azad fikirləri yoxdur, müstəqil heç bir söz deyə bilmirlər, 5-10 nəfərə öz fikirləri ilə təsir edə bilmirlərsə, ondan bundan aslıdırlarsa, ümumiyyətlə bu adamlar müstəqil deyillərsə, tüfürək onların şəxsiyyətinə. Bəli, bizim ziyalılarımız yaltaq, İctimai siyasi xadimlərimiz yaltaq, ancaq və ancaq özlərini düşünürlər. Xalqı heç kim düşünmür, xalqın mənafiyi ilə maraqlanan yoxdur. Amma niyə görə bizim uca millətimiz azad və demokratik bir dövlətdə yaşamamalıdır? Məyər biz buna layiq deyilmiyik? Əzizən vətənlər, bəziləri deyir, ilhamla irəli. İrəli getmirsiniz. Siz artıq neçə illərdir ki, iməkləyirsiniz. Bəli, körpə uşaqlar kimi iməkləyirsiniz. Ona görə də hal-hazırda Azərbaycanımızın durumu bax belədir. Amma bilsinlər, Azərbaycan xalqı da oyanacaq və onların axırı çox pis qutaracaq. Bəli, Nigar Həzi bizim hörmətli Tofiq Yaqublunun qızı düz dedi. Bunlar hamısı öz cəzalarını alacaq. Heç kim cəzasız qalmayacaq. Çünki bunlar Azərbaycan xalqına neçə illərdir ki, zülüm edirlər. Azərbaycan xalqını əsarətdə saxlayıblar. Azərbaycan xalqına demək olar ki, genosid istifadə edirlər. Bunlar şərəfsiz, alçaq insanlardır. Azərbaycan xalqı mütləq bir gün oyanıb, bunların layiqli cavabını verəcək. Buna tam əmin olun. Diqqətinizə görə hər birinizə təşəkkür edirəm. Sağ olun.